Hər kəsə salam. Mən bu videoda dünənki buraxılış imtahanının Azərbaycan dili fənnindən qrammatika suallarının ətraflı izahını verəcəm. Deməli, 31-ci sual. Nəhayət hərbi xidməti başa vurduqdan sonra gimnaziyadan şəhadətnaməmi aldım cümləsinin sintaktik təhlil sxemini müəyyən edin. Deməli, ilk növbədə xəbər tapmaq lazımdır. Nə etdim? Aldım. Kim? Mən. Mən nəyi aldım? Şəhadətnaməmi. Bu olsun bizdə tamamlıq. Daha sonra haradan aldım? Gimnaziyadan aldım. Bu da olsun zərflik. Nə vaxt aldım? Hərbi xidməti başa vurduqdan sonra. Deməli, cavabımız olacaq bizdə zərflik, yəni zaman zərfliyi, daha sonra yer zərfliyi, tamamlıq və xəbər, yəni Y variantı. 32-ci sual. Hansı cümlədə fe'li sifət tərkibi işlənib? Ev sahibləri gələn qonaqları mehribanlıqla qarşıladılar. Əvvəlcə burada fe'li sifətə baxmaq lazımdır. Fe'li sifətimiz var bizim burada gələn. Amma baxaq görək bu ümumiyyətlə tərkib əmələ gətirirmi? Tərkib nə idi? Özündən soldakıları birləşdirən. Yəni burada ev sahibləri gələn. Görürsünüz ki, burada artıq tərkib yaratmır bu. Yəni burada qarşıladılar kim? Ev sahibləri. Ev sahibi kimi qarşılayır? Qonaqları. Hansı qonağı? Gələn qonağı. Yəni burada artıq birləşmə yaratmır. Ahəstə süzən qartal anidən şikarına tərəf şığıdı. Deməli, baxırıq ki, burada bizim fe'li sifətimiz süzəndir. Baxıram ki, ahəstə süzən. Görürəm ki, artıq bu tərkib əmələ gətirir. Ondan da əlavə baxıram ki, şığıdı, nə? Qartal. Hansı qartal? Ahəstə süzən. Görürsünüz ki, artıq burada tərkib əmələ gətirib. Yəni, cavabımız olacaq bizim B variantı. C-yə baxaq. Asif yazılmış məktubu qatlayıb zərfə qoydum. Deməli, burada bizim fe'li sifətimiz yazılmışdı. Amma baxıram ki, Asif yazılmış. Görürəm ki, artıq bu tərkib əmələ gətirmir. Çünki burada Asif mübtədadır. Yəni, Asif zərfə qoyur. Ona görə də birləşmə yaratmır. Dostum, oxuyan məqsədinə çatar. Deməli, burada bizdə fe'li sifətimiz oxuyan olacaq. Artıq bu da tərkib əmələ gətirməyib. Çünki çatar kim? Oxuyan. Görürəm ki, təkdir. Yaşıllaşan ağaclar göz oxşuyurdu. Burada bizim fe'li sifətimiz yaşıllaşandır. Bu onsuz da tərkib əmələ gətirə bilməz. Çünki onun sol tərəfində heç nə yoxdur. Yəni bizim doğru cavabımız olacaq B variantı. 33. Nümunə ilə bağlı yanlış fikri müəyyən edin. Deməli, A variantına deyir ki, əvəzliyin bir məna növündən istifadə edilmişdir. Baxıram ki, yerimək öyrətdin tutub əlimdən, dolaşdım aranı, dolaşdım dağı. Balana yerimək öyrədincə sən, əvəzliyim burada, gərək öyrədəydin yıxılmamağı. Mən baxıram ki, burada mənim bir dənə əvəzliyim var, o da şəxs əvəzliyidir. Ona görə də A doğrudur. B-yə baxaq. Yönlük halda işlənmiş söz mənsubə şəkilçilidir. Burada bizim yönlük halımız balana, yəni öz balana yerimək öyrədincə sən, yəni sənin balan. Bəli, burada yönlü haldadır və eyni zamanda mənsubə şəkilçisi də var. Yəni bu doğru fikirdir, götürmürəm. İkinci misrada işlənmiş isimlər təsirlik haldadır. İkinci misrada işlənmiş isimlərə baxıram ki, dolaşdım aranı, dağı, bəli, dolaşdım aranı, dolaşdım dağı, hər ikisində təsirlik şəkilsi mövcuddur. Təsriflənən feillərin hamısı xəbər şəklindədir. Deməli, təsriflənən feillərimiz bizim burada hansılardır? Yeriməyi götürmürəm, çünki o məsdərdir, təsriflənməyən formadır. Öyrətdin olacaq burada. Bizim təsriflənən feilimiz xəbər şəklidir, çünki zamandır bu, keçmiş zamandır. Dolaşdım, növbəti deməli, təsriflənən feilim dolaşdımdır. Bu da artıq zamandır deyəm. Keçmiş zamandı deyə artıq bu da xəbərdir. Dolaşdım, yəni burada eyni şeydir. Balana yeriməyi götürmürəm, öyrədincə. Bunu da götürmürəm, çünki öyrədincə feili bağlamadır, bu təsviflənməyən formadır. Gərək öyrədəydin. Mənim növbəti təsviflənən feilim də budur. Ancaq bu artıq xəbər şəkli yox, öyrədəydin. Gərək öyrədəydin. Yəni bu artıq arzu şəkli olacaq. Ona görə də bizdə burada yanlış fikir olacaq D variantı. Yalnız qrammatik mənası olan bir söz işlənib, yəni söhbət köməkçi hissəsindən gedir. O da burada gərək ədatıdır ki, işlənib, o da yəni Y variantı doğru fikirdir. Bizim cavabımız olacaq D variantı. Tərzi hərəkət zərfinin təsriflənməyən feilə aid olduğu nümunələri müəyyən edin. Əvvəla burada baxıram ki, tərzi hərəkət zərfimizi tapaq, ondan sonra görək o nəyə aiddir. Tamamilə xəbərsiz idi ki, necə gəliblər. Bu cümlədə ümumiyyətlə bizim zərfimiz var tamamilə və tamamilə sözü miqdar zərfidir. Yəni təzrəkə zərfi deyil. Həm də burada tamamilə sözü xəbərsiz sözünə aiddir. Xəbərsiz də burada sifətdir. Yəni ümumiyyətlə bu cümlədə heç təsviflənməyən feil yoxdur. Yəni biri götürmürəm. Belə danışmağın heç bir əsası yoxdur.
Dəfələrlə elə belə əvəzliklərini salırlar çaşdırmaq üçün. Ancaq çaşmaq lazım deyil burada. Belə deyə ümumiyyətlə zərf yoxdur. Ona görə də burada əksinə yəni əvəzlik var, sadəcə olaraq zərfi əvəz eləyib. Ona görə də burada yəni əvəzlik, yəni zərf yoxdur. Amma belə təsvirlənməyən feilimiz var, danışmaq. Burada əksinə əvəzlik təsvirlənməyən feilə aiddir. Ona görə 2-ni götürmürəm. Onlar ev yiyəsi ilə gülə-gülə salamlaşıb içəri keçdilər. Deməli burada bizim tərz hərəkət zərfimiz baxıram ki, yoxdur. Burada gülə-gülə var. Gülə-gülə feili bağlamadır, ona baxmıram. İçəri var, o da yer zərfidir. Yəni 3-ü də götürmürəm. 4-ə baxaq. Şuşada çiyin-çiyinə döyüşdüyü dostlarını heç vaxt unutmurdum. Deməli burada bizim zərfimiz çiyin-çiyinədir. Çiyin-çiyinə də burada aiddir, döyüşdüyü, yəni çiyin-çiyinə döyüşdüyü. Düyü də olacaq feili sifət. Bəli, burada artıq bunu götürəcəm, çünki tərz hərəkət zərfim təsvirlənməyən feilə aiddir. Öz uğurlarından iftixarla danışan sədir. İndi susmuşdu. Deməli, burada bizdə tərz hərəkət zərfi olacaq iftixarla. İftixarla sözü də bəli, burada artıq danışan feili sifətinə aiddir, yəni təsvirlənməyən feilə aiddir. 5-i də götürürəm. 6-ya baxaq. Dilucu təşəkkür edib çölə çıxdım. Burada bizim tərz hərəkət zərfimiz dilucudur. Bəli, dilucu təşəkkür edib, yəni dilucu təşəkkür edərək, yəni feili bağlamaya aiddir. Təsvirlənməyən formadır, yəni 6-nı da götürəcəm. Bizim cavabımız olacaq 4, 5, 6, yəni C variantı. 35-ci sual. Uyğunsuzluğu müəyyən edin. Vasitəsiz nitqli cümlə, duruq şərləri buraxılıb, bir də vasitəsiz nitqli cümlənin sxemi. Burada ümumiyyətlə duruq şərləri buraxılsa da, ən azından cümləni oxuyub, axıra kimi oxuyub, burada müəllifin sözü hansıdır, vasitəsiz nitq hansıdır, onu müəyyənləşdirmək asandır. Qarı biraz düşünüb, yaxşı, qərar sənindir dedim. Biz baxırıq ki, cümlənin ortasında söz böyüklə yazılıb. Deməli, bu artıq nitqdir. Yəni, qarı biraz düşünüb, bu artıq müəllifin sözü olacaq, yəni M. Yaxşı, qərar sənindir. V, yəni bu artıq qarının dediyi cümlədir, nitqdir. Dedi də M-dır. Yəni, bunun sxemi doğrudur. M, V, M. Ona görə də A artıq deyil. B-yə baxaq. Bəli, dedi. Bir dəfə yeri bələdçilərlə qoruğa getmişdik. Baxın, artıq nitqlə başlayır. Bəli. Bu artıq kimisə dediyi cümlədir. Bəli, dedi. Dedi artıq müəllifin sözü də araya girib. Bir dəfə yerli bələdçilərlə qoruğa getmişdik. Yəni, burada əslində nitq belədir. Bəli, bir dəfə yerli bələdçilərlə qoruğa getmişdik. Yəni, burada sadəcə olaraq dedi müəllifin sözü 2 nitqin ortasına girib. Ona görə də burada artıq bizim sxemimiz belə olacaq. V, bəli, dedi, M. Bir dəfə yerli bələdçilərlə qoruğa getmişdik. Bu da yenidən V. Yəni, burada artıq yanlış fikrimiz olacaq bizim B variantı. C-yə baxaq. Biz demək olar ki, çatmışıq deyə Səlim gülümsədim. Biz demək olar ki, çatmışıq. Bu boyda olacaq, deməli, vasitəsiz nitq bu artıq deyilən cümlədir. Deyə Səlim gülümsədi, bu da olacaq M, yəni müəllifin sözü. Yəni, bunun artıq sxemi doğrudur. Mən buradayam, komandir. Cəld dilləndim. Bura gələ bilərsinizmi? Deməli, burada mən buradayam, komandir. Bu artıq nitqdir. Cəld dilləndim. Bu olacaq müəllifin sözü. Bura gələ bilərsinizmi? Bu da yəni yenidən nitq. Yəni, mən buradayım, komandir V, cəld dilləndim M. Bura gələ bilərsinizmi? V, yəni V, M, V, yəni D doğrudur. Kapitan səmimiyyətlə dedi. Sizi təbrik edirəm. Deməli, kapitan səmimiyyətlə dedi. M, müəllifin sözü, sizi təbrik edirəm, leytenant. Bu da olsun V, yəni doğru fikirdir. Cavabımız olacaq bizim B variantı. 36. Klaster tamamlaya bilməz. Deməli, burada 2 dənə söz verilib. Uşaq canlı. Uşaq canlı X, G hərfi X-yə keçəcək. Uşaq canlı. L-dan N-yə keçəcək. Yəni, burada 2 dənə fərqlənmə var. Açıq-aşkarda isə, deməli, G hərfi G-yə keçəcək. Çünki özündən sonra sahid gəlib. Yəni, burada olacaq G, G-yə keçir. Digər sözdə də aşkardakı olacaq aşkar kimi. Yəni, burada da 2 dənə fərqli məqam olacaq. İndi baxaq. 3 cingiltili samit işlənmişdir. Uşaq canlı sözündə cingiltili samitlərimiz bizim deməli C-dır, N və digər N. Yəni 3 dənə cingiltili samitimiz var bizim. Digər sözdə isə açıq-aşkarda isə cingiltili samitlərimiz deməli G-dır, G, bir də R. Yəni biz biri yaza bilərik burada. Ona görə amma bizdən olmayanı istəyir. Ona görə biri olmaz. G samitinin kar qarşılığı işlənib. Yəni X. X uşaq canlı sözündə var, ancaq açıq-aşkar sözündə X yoxdur. Ona görə də 2-ni biz yaza bilmərik, yəni 2-ni biz götürəcəyik. O cəhətdən bizdə D variantı getdi, Y variantı getdi. Biri də götürməyəcəyimə görə C də gedir. 3-ə baxaq. Açıq saytlərin sayı qapalı saytlərin sayından çoxdur. Uşaq canlı sözündə açıq sayt hər 2 A-lar, bir də U və I isə artıq qapalı. Deməli, burada açıq saytlərlə qapalı saytlərin sayı bərabərdir. Ona görə biz bunu yaza bilmərik. Elə 3-ü də götürəcəyik. 2, 3. Deməli, artıq bizim cavabımız çıxır. Yəni A variantı.
4-ə baxaq. Deyilişi ilə yazılışı arasında iki fərqli məqam var. Bəli, bu doğru fikirdir. Çünki uşaq canlıda qı-xıya keçdi, l-ya keçdi. Açıq-aşkarda isə qı-ya, k-da g-ya keçdi. Ona görə biz 4-ü yaza bilərik, götürmürəm. Yanaşı işlənən kar və cingidil samitlər var. Bəli, yanaşı işlənən kar və cingidil samitlər var. Bəli, bu doğru fikirdir. Çünki uşaq canlı sözündə yanaşı işlənən kar və cingidili olacaq x ilə c. Açıq-aşkarda isə yanaşı işlənən kar və cingidili ş və g. Ona görə 5 də yəni doğrudur, götürmürəm. 6. Kar qarşılığı olan bir samit işlənib. Deməli, uşaq canlı sözündə kar qarşılığı olan c var. Yəni, bu doğrudur. Ancaq açıq-aşkarda isə kar qarşılığı olan bir dənə yox, 2 dənə var. G ilə g. Ona görə onu yaza bilmərik. Yəni, 6 da götürəcəyik. Cavabımız olacaq 2, 3, 6 A variantı. Növbəti. Nümunələrə əsasən cədvəldəki uyğun fikirləri müəyyən edin. Deməli, nümunələrin hər ikisinə aiddir. İndi biz bunu oxuyaq. Gəncliyim, şərəfim, müqəddəratım bir ürkək ceyranın əlinə düşdüm. Baxırıq ki, nitq səsi ilə ifadə olunan həmcins üzvlər işlənib. Bəli, burada həmcins üzv var. Gəncliyim, şərəfim, müqəddəratım. Bəli, və nitq səsindən ifadə olunub. Yəni, söz birləşməsilə ifadə olunmuyub, nitq səsindən ifadə olunub. Bu doğrudur. İndi baxaq ikinci cümləyə, ikinci şeirə. Qayıt yerinə qoy ayı, günəşi, yenə olduğu tək görüm həyatı. Bəli, burada var ayı, günəşi, yəni bir doğrudur artıq. Birincidə həmcins mübtədalar var idi və nitq səsindən ifadə olunub. İkinci cümlədə isə həmcins tamamlıqlar var və onlar nitq səsindən ifadə olunub. Ona görə də 1 artıq doğrudur, biz 1-i götürəcəyik. Bu cəhətdən C və D gedir. 2-yə baxaq. Baş üzvlərdən birinin həmcinsliyi var. Birinci cümlədə, bəli, mübtədanın həmcinsliyi var idi. Gəncliyim, şərəfim, müqəddəratım. İkinci cümlədə ayı, günəşi, tamamlığın həmcinsliyi var. Və ardına baxaq. Qayıt, gözüm nuru, könlüm atəşim. Bunlar xitabdır. Gözüm nuru, könlüm atəşi. Qayıt, sahmana sal bu kainatı. Deməli, son 3-4-cü misralarda var həmcins üzvlər. Yəni, qayıt, sahmana sal bu kainatı. Yəni, qayıt, sən sahmana sal. Bəli, bu da doğrudur. Yəni, birinci şeirdə həmcins mübtədalar var. İkinci şeirdə isə həmcins xəbərlər var. Ona görə də baş üzvlərdən birinin həmcinsliyi var. Bəli, bu da doğrudur. Yəni, hər ikisinə aiddir. Götürürəm 1, 2. Üçüncü, həmcins üzvlər uzlaşma əlaqəsində əsas tərəfdir. Ümumiyyətlə, uzlaşma əlaqəsi nəyin arasında olur? Mübtəda və xəbərin arasında olacaq və mübtəda və xəbərin arasında da olanda mübtəda əsas tərəf olur, xəbər isə aslı tərəf olur. Deməli, burada birinci şeirdə gəncliyim, şərəfim, müqəddəratım bir ürkək ceyranın əlinə düşdü. Yəni, gəncliyim, şərəfim əlinə düşdü. Yəni, burada, bəli, uzlaşma əlaqəsi var. Mübtəda və xəbər arasında uzlaşma əlaqəsi var. Və burada mübtədalar əsas tərəfdir. Yəni, burası doğrudur. İkinci şeirdə isə bizim həmcins xəbərimiz var idi. Qayıt, sahmana sal. Yəni, sən qayıt, sən sahmana sal. Burada isə xəbər, yəni bizdən söhbət uzlaşma əlaqəsindən gedir. Yəni burada isə xəbər, yəni uzlaşma əlaqəsində, yəni mübtədanın yanında olanda artıq burada əsas yox, aslı tərəf olur. Ona görə də 3 artıq yanlış olur. Çünki burada uzlaşma əlaqəsində əsas tərəf deyil. Xəbər əsas tərəf deyil, aslı tərəfdir. Ona görə də 3 yanlışdır. Digər tərəfə baxırıq. Nümunələrin yalnız birinə aiddir. 2 fərqli cümlə üzvü həmcinsdir. Bəli, birinci şeirdə, birinci hissədə sadəcə olaraq mübtədanın həmcinsliyi var idi. İkinci şeirdə isə həm tamamlıqlar var burada həmcinsliyi, ayı, günəşi, həm də qayıt, sahmana sal həmcins xəbər var idi. Ona görə də 2 fərqli cümlə üzvü həmcinsdir. Yəni 4 də doğrudur, yalnız birinə aiddir. 1, 2, 4. 5-ə baxaq. Həmcins mübtədaların ifadə vasitəsi söz birləşməsidir. Deməli, birincidə xeyr, biz dedik ümumiyyətlə həmcins mübtədalar burada sözlə ifadə olunub, ona görə 5 yanlışdır, götürmürəm. 6-ya baxaq, həmcins tamamlıqlar işlənmişdir, bəli, bu da doğru fikirdir. 1, 2, 4, 6, yəni B variantı. Bu sual ümumiyyətlə biraz vaxt aparan və düşündürücü sualdır. Ancaq buradan digər variantların köməyi ilə cavabı tapmaq olardı. Məsələn, 6-cını tapmaq olardı rahatlıqla. Ya da birincini tapmaq olardı, yəni digər variantların köməyi tapmaq olardı. Biraz üçüncü hardasa vaxt apara bilərdi, amma yenə tapmaq olardı digər variantları çıxaraq. 38. Biri mürəkkəb addır. Mürəkkəb ad ümumiyyətlə söz birləşməsi şəklində olan adlara deyirlər. Burada da ki, cavabımız olacaq bizim Novruz bayramı, yəni C variantı. Ədəbiyyat müəllimi ad deyil, dəvə quşu mürəkkəb sözdür. Gülyaz, yəni bu söz birləşməsi şəklində deyil. Ona görə də mürəkkəb ad sayılmır. Günə baxan da mürəkkəb sözdür.
39. Cərgələrdən birindəki sözlər deməli kök 2 leksik sxeminə uyğundur. Deməli peşəkarcasına, burada deməli sözün kökü peşəkar leksik, casna leksik bu uyğundur. Ancaq küskündür uyğun deyil. Küs sözün köküdür. Kün leksik dür qrammatikdir. Ona görə A olmaz. Dahiyanə sözündə bir dənə leksik şəkilçi var. Dahi, yəni ona görə olmaz. C variantı tanışlıq, sözün kökü tanı, tanış, leksik, lıq leksik. Burada 2 leksik var. Ancaq işlətdikcə sözündə iş, işlə, işlət 2 leksik var. Dikcə qrammatik də var. Burada ona görə olmaz. Genəldir, gen, genəl leksik, genəl t leksik, ir qrammatik. Burada qrammatik də var. Olmaz. Oxşarlıq olacaq, bəli. Oxşa sözün kökü oxşamaq, oxşarı leksik, lıq leksik. Bərkitdəki bərk, bərki, yəni bərkimək və bərkitmək. Yəni cavabımız olacaq bizim Y variantı. 40-cı sual. Ölkəmizin beynəlxalq arenada qazandığı uğurlar idmana qarşı xüsusi diqqət göstərildiyinə dəlalət edir. Cümləsi ilə bağlı doğru fikirdir. Quruluşca mürəkkəb, xəbər şəklində olan feil xəbərin ifadə vasitəsidir. Yəni burada ümumiyyətlə bizdə söhbət xəbərdən gedir. Yəni biz burada xəbərə baxmalıyıq. Yəni burada uzun-uzadı verir əslində cümləni mürəkkəb, quruluşca mürəkkəb, xəbər şəklində olan feil. Yəni xəbərdən gedir söhbət əslində. Xəbərin ifadə vasitəsidir. Biz xəbərə baxaq burada. Nə edir? Dəlalət edir. Vəssalam. Biz xəbərimizi tapdıq. Bəli, dəlalət edir. İndi baxırıq. İndi şərtin, yəni variantın əvvəlinə baxaq. Quruluşça mürəkkəb, bəli, dəlalət edir mürəkkəbdir də. Yəni ol, et, bil, qıl biz bilirik ki, mürəkkəb feillərdir. Və xəbər şəklindədir. Bəli, xəbər şəklindədir də bu. Dəlalət edir. Yəni indiki zamandır da bu. Deməli bizim cavabımız elə A variantıdır da. Digər variantlara baxaq. Feillər qayıdış və məlum növdədir. Elə ən bəsit dəlalət edir. Məlum növdür, bəli, bu doğrudur. Digər feillərə baxaq. Ölkəmizin beynəlxalq arenada qazandığı var. Qazandığı da məlum növdür. Uğurlar idmana qarşı xüsusi diqqət göstərildiyini. İdmana qarşı xüsusi diqqət göstərildiyini. Bəli, burada növ şəkilçisi də özündə mövcuddur. Göstəril. Ancaq bu diqqət yəni öz-özünə göstərilmir ki, kimsə tərəfindən göstərilir də. Yəni bu qayıdış yox, məchul növdür. C-yə baxaq. Şəxsə və kəmiyyətə görə dəyişməyən feillər eyni cümlə üzvü vəzifəsindədir. Ümumiyyətlə bu son vaxtlar bu tipli sözlər çox düşür. Bunu yadda saxlamaq lazım idi. Şəxsi və kəmiyyətə görə dəyişməyən deyəndə feilin təsriflənməyən formaları nəzərdə tutulur. Yəni məstər, feili sifət, feili bağlama. Yəni bunu ürəyi istəsə təsriflənməyən feil kimi salar. Ürəyi istəsə bu şəkildə salar. Yəni bunları yadda saxlamaq lazımdır ki, çaşmayasınız. Şəxsi kəmiyyətə görə dəyişməyən, bəli. Yəni burada bizdə şəxsi kəmiyyətə görə dəyişməyən, yəni təsriflənməyən feil bir qazandığı idi, bir də göstərildiyinə. Və burada deyir ki, eyni cümlə üzvüdür. Baxaq. Dəlalət edir. Nəyə dəlalət edir? İdmana qarşı xüsusi diqqət göstərildiyinə. Bu olsun tam ki, tamamlıq. Heç orada ona qalsa o tərkib əmələ gətirir orada. Digər isə qazandığı uğur, hansı uğur? Yəni bu da artıq təyindir. Yəni eyni cümlə üzvü deyil. Ona görə C getdi. Feilin bütün təsriflənməyən formalarına aid nümunə işlənmişdir. Xeyr, göstərildiyinə feili sifət idi, qazandığı da feili sifət idi. Başqa bir forma görə bilmirəm. Yəni nə məstər var, nə feili bağlama var. Olmaz D variantı. Y-yə də baxsaq, feillərin hər biri söz birləşməsinin əsas tərəfini təşkil edir. İndi baxırıq, ölkəmizin beynəlxalq arenada qazandığı. Xeyr. Yəni burada beynəlxalq arenada qazandığı olar. Qazandığı uğur da olar. Digəri isə idmana qarşı xüsusi diqqət göstərildiyinə, bəli, göstərildiyinə. Ancaq burada deyir ki, bizə feillərin hər biri. Yəni burada başqa bir feilimiz də var axı bizim, dəlalət edir. Bu axı söz birləşməsi yaratmır. Yəni əsas tərəf ola bilməz. Ona görə Y də getdi. Yəni bizim doğru cavabımız olacaq A variantı. Ümumi imtahanla bağlı onu deyə bilərəm ki, suallar orta, biraz çətin idi, ancaq yenə də müəyyən qədər variantları çıxaraq tapmaq olardı məncə. Məsələn, burada 31-ci sual asan idi, 32 asan idi, o qədər çətin deyildi bunlar. Yəni 35 düzdür, son 2-3 il idi ki, vasitəsinik düşmürdü, amma yenə də bu proqramda var idi və onu da MVM sxemi ilə tapmaq olardı müəyyən qədər. Biraz çətin idi, məsələn 37, biraz 40 vaxt aparan idi, 33 bəzi vaxt aparan idi, amma yenə də çalışıb çox diqqətlə işləyib yazmaq olardı məncə. Bu videoluk bu qədər. Videonu bəyəndisə dostlarınızla paylaşmağı, rəy yazmağı və bəyənməyi unutmayın. Sağ olun.